Salam dostlar. Bugün dananın bel tirinden yarısını quyuda, yarısını da dana bastırması pişirəcəyik. Birinci növbədə piyli hissələri götürmək lazımdır. Çok güzel. Görürsünüz güzel kendimizi ağ örpəyə bürünübdür. Bugün de geçen gün çıxıb. Təbiət çox gözəldir. Şimdi sinirlərdən təmizləyək etimizi. İndi də can ətini götürək. Bu quyuda düz gəlmir, bunu bastırmaya qatacağıq. Ətin ən yumuşaq yeridir. Bir tərəfini kebab üçün ayıraq. Süper. Soğanı doğruyoruz. Soğandan olsuz yoktu. Şimdi limonu da doğruyoruz. Limon biraz nazik doğruyor, soku çıksın. Kivi eti çok güzel yumuşaldır. Qara istot. Biraz da duruyor. Əsas da kekotudur bunun canı. Bu dağların kekotusu. Bu kebabı dada getiren bu təbiətin nemətidir. İndi də yaxşı qarışdırmaq lazımdır. Şimdi ayrılansın. Etimiz hazır olubdur, marinadla buluşuq. Bir sutkadan sonra da kebab hazırdır. İndi quyu əti üçün də sos hazırlayaq. Duru yağ. Kividən sıxırıq. Qara istot da vaxt edirik. Şimdi tuzluyuq etimizi.
Sumak da dabafka edək. Sonda da kekurtdan oxalayaq sousumuza. Etimiz hazırdır. Ne geçen yumuşalıp. Kuyumuz hazır olubdu. İndi etimizi sallayabiliriz kuyuya. Hazırdır bastırmamız. Çok geçen qalınıbdı, yumuşaq. Yəni dadına baxaq görək.
Çok güzel bir şekerimiz. Çok güzel. Süper.